Bu gün Londonun Westminster Magistrates məhkəməsinin hakimi deputat Zavarşir Feyzevin ailəsinə qarşı qərar çıxardıb. Bu barədə musavətquma İngiltərədəki qaynaqlar məlumat göndərib. Məhkəmə Regent's Parkına baxan malikənəsi olan bir ailədən 3 milyoncun ölkəyə qanunsuz gətirdiyi pulun çirkli pul olması səbəbiylə onların bank hesablarında depozitdə olan 5.6 milyon fun sterlinqini Britaniyanın Milli Cinayət Agentliyinə müsadirə etmək tapşırığı verib. Müsadərə olunan vəsait Azərbaycanın dərman maqnatı və deputat Cavanşir Feyziyevin həyat yoldaşı Pərvane Feyziyeva, cütlüyün oğlu Orxan və qardaşı oğlu Elman Cavanşirə məxsusdur. Ailə üzvlərinin hamısı iddia edirdilər ki, onların sərvətləri Cavanşir Feyziyevin qanuni biznes fəaliyyətindən əldə edilib və o, Regent's Parkının yanındakı Cumberland Terrace-də ailəsinin çox milyon funtluq sterlinq dəyərində olan evinin də pulunu ordan ödəyib. Laqen Westminster Magistrates məhkəməsinin rayon hakimi John Zani üçlüyün dondurulmuş bank hesablarında saxlanılan 15.3 milyon fun sterlinqin 5.6 milyon fun sterlinqin müsadirə olunmasına dair qərar çıxarıb. Müsadirə olunan pulun böyük hissəsi 4.4 milyon fun sterlinqi xanım Feziyeva məxsusdur. Zəvanşir Feyziyevin oğlu Orxanın 1 milyon funt sterlinqi, qardaşı oğlu Elmanın da 240 min funt sterlinqi müsadir ediləcək. Bu cinayət araşdırması tam yekunlaşmadığına görə depozitdə qalan vəsait bütövlükdə dondurulub, malikanayə də əl qoyulub.